İranda davam edən etirazlarla bağlı ilk edam həyata keçirilib. İran məhkəməsi bəhsic qüvvəsinin üzvlərindən birinə qəsdən xəsarət yetirməkdə təqsirli bilinən Möhsün Şikarinin edam edildiyini açıqlayıb. Bu səbəbdən ölkədə etirazlar daha da şiddətlənib. İranda 23 yaşlı aksiya iştirakçısının edamı vəziyyəti bir qədər də gərginləşdirib. Hazır ki, rejimdən narazı əhali yenidən küçələrə çıxıb. Etirazçılar hakimiyyət əleyhinə şüarlar səsləndirib. Qeyd edək ki, ümumilikdə 11 aksiya iştirakçısı barədə edam qərarı çıxarılıb. İlk edam icra olunub. Edam olunan Möhsün Şikari polisi bıçaqla yaralamaqda ittiham olunub. Çıxarılan hökmdə o, etirazçılara liderlik etməkdə, küçələri bağlamaqda, soyuq silahla təhlükəsizlik qüvvələrinə hücum etməkdə və onları yaralamaqda ittiham olunub. Etirazlar çox güclü səviyyədə sürməkdədir və Xamneyi və onun faşist rejimi ilə etirazlar və müxalifətlər daha da çoxalmaqdadır. Hətta Xamneyin ən yaxınları, Xamneyinin bacısına qədər, yəni xanım Bədri Xamneyi ona qədər mesaj verib ki, ərtəş, yəni ordu və qoşun və polis silahlarını yerə qoysunlar və qoşulsunlar millətə. Etirazlar təkcə küçələrdə davam etmir. Ölkənin 150-yə yaxın universitetində də müəllim və tələbələr aksiyalara qoşulub. Hər yerə yayılıbdır. Kətlərə, qəsəbələrə, şəhərciklərə, şəhərlərə, bütün 31 state ştada yayılıb bu etiraza sürür. Və mən inanıram ki, bu Ləngisə də, Axsasa da, Səngisə də bu etirazlar durmayacaq. Bazara nüfuz eləyib bilirsiniz, publikalara nüfuz eləyib. Və idmançılara, rejimin belə tərəfdarı olan Əli Dayı Ərdəbillidir, bilirsiniz, dünya futbolunda yıldızların, ulduzların birisidir. O, 3 ay bundan öncəyə qədər rejimin ən yaxın tərəfdarlarından birisidir. Bugün onun düşmənlərini belə bağlayıblar. Qeyd edək ki, BMT edamı qınayaraq bu ölkədə baş verənlərdən narahatlığını ifadə edib. Bu arada Time jurnalı Məhsə Əminin ölümündən sonra başlayan etirazlarda fəal iştirak edən İranlı qadınları ilin qəhrəmanları elan edib. Aylarda davam edən etirazlarda ölənlərin sayı 29 qadın, 63 uşaq olmaqla 475 nəfərdir.